Milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgiylə hədəf konseptini yaratdıq. Hədəf İstehsan Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfiniz olsun. Salam, hörmətli tamaşaçılar. Hədəf Liseyin dəstəyi ilə dərs saatı verilişi efirdədir. Riyaziyyatdan bugünkü mövzumuz trigonometrik tənliklərdir. Axtarılan dəyişəni yalnız trigonometrik funksiyanın daxilində olan tənliklərə trigonometrik tənliklər deyilir. Əsas trigonometrik tənliklər sinus x bərabər a tənliyidir. Bu tənliyin a birdən böyük olduqda və ya a mənfi birdən kiçik olduqda həlli yoxdur. Çünki sinus x-in qiymətlər çoxluğu mənfi 1-1 parçasıdır. A mənfi 1-1 parçası daxilində olduqda sinus x-in a ilə kəsişməsi 0 pi parçasında bir dəfə arksinus adır, bir dəfə isə pi çıx arksinus adır. Hər iki kökü yazdıq və sinusun dövrü 2 pi kanı üzərinə gəldikdə üstəcə 2 pi kalır, bu tənliklər alınır. Çevrə ilə baxdıqda sinus x-in a ilə kəsişməsi birinci arksinus a-dadır, ikincisi isə pi çıx arksinus a-dadır. Bu iki kökü birləşdirsəniz əgər, burada belə bir tənlik cavabı alınır. Yəni, 2 pi k'dan arksinus a'nın əvvəlinə mənfi 1 üstü 2 k vur, pi vur 2 k, pi çıx arksinus a'da isə mənfi 1-i mənfi 1 üstü 2 k plus 1 və pi vurusun 2 k plus 1 yazsaq əgər. Buradakı pi'nin qüvvəti 2 k plus 1, pi'nin qüvvəti 2 k, 2 k. Hər iki kökü birləşdirsəniz, mənfi 1 üstündə m vur arksinus, üstəcə pi'nin şəklində tənliyin ümumi həllini alarıq. Beləliklə, sinus x bərabər a tənliyinin ümumi həllini mənfi 1 üstü m vur arksinusa üstəcə pi'nin şəklində yaza bilərik. Verilmiş tənliyin həllinin olması üçün a hansı qiymətləri almalıdır? Burada sinus x-in qiymətlər çoxluğu mənfi 1-1 parçası olduğuna görə 2a çıx 5 bölü 3 mənfi 1-1 arasında dəyişməlidir. Bərabərsinin hər iki tərəfini 3-ə vursaq, mənfi 3, müsbət 3 arasında olacaq. Hər tərəfə 5 əlavə etsək, 2A, 2-8 arasında və 2-yə bölsək, A-nın qiymətlərini 1-4 parçasında alarıq. Verilmiş tənliyin həlli A-nın 1-4 parçasında həlli olacaq. Sinus x, cosinus x bərabər 4-də 1 tənliyini həll edək. İki qat argument düsturundan bilirik ki, sinus x, cosinus x 2-də 1 sinus 2x-dir. Bərabər 4-də 1 yazsaq, deməli sinus 2x bərabər 2-də 1 alarıq. Tənliyin ümumi həll düsturuna əsasən 2x bərabərdir. Mənfi 1 üstündə k, arx sinus 2-də 1. Üstəgəl pi vur k yazırıq. Arx sinus 2-də 1 pi bölü 6 deməkdir. Hər tərəfi 2-yə bölsək, tənliyin ümumi həllini mənfi 1 üstü k vur pi bölü 12 üstəgəl pi k bölü 2 kimi yaza bilərik. Arksinus mənfi olduqda tək funksiya olduğundan mənfini qarşıya çıxardır və beləliklə də sinus x bərabər mənfi a tənliyin həlli a müsbət olduqda mənfi 1 üstü n üstəgəl 1 vur arksinusa üstəgəl pi-n şəklindədir. N burada tam ədədlər çoxluğudur. Sinus 2x bərabər mənfi kök 2 bölü 2 tənliyini həll edir. Ümumi düsturu əsasən 2x mənfi 1 üstündə artıq n üstəgəl 1 yazırıq. Arksinus kök 2 bölü 2 pi bölü 4 deməkdir. Üstəgəl pi n. Hər tərəf 2-yə bölsək, mənfi 1 üstü n üstəgəl 1 vur. Pi bölü 8 üstəgəl pi n bölü 2 cavabını alarıq. Xüsusi hallara baxırıq. Sinus x, sinus t bərabər a tənliyinin xüsusi halları a-nın 0 qiymətində, sinus 0-ı 0-da, 180-də, 360-da, yəni dövr edərək alır. Ona görə sinus x bərabər 0 tənliyinin həlli
pi'nin tam misilləridir. Pi kaç şəklindədir? Sinus t 1'e beraber olduqda, çevre ilə baxsaq, əgər sinus 1'i 90 dərəcədə alır və bu 90 dərəcəyə 360 dərəcədən sonra gəlir. Yəni sinus t beraber 1'in həlli pi bölü 2 üstə gəl 2 pi k şəklindədir. Sinus x mənfi 1'i, sinus t mənfi 1 alması üçün, mənfi 1 buradadır, ordinat oxu, biz bilirik ki sinusdur. Mənfi 1'i alması üçün saat istiqamətində mənfi 90 dərəcə aşağı, mənfi pi bölkü və üzərinə dövrü 2 pi kanı gəlirik. Beləliklə, sinus t bərabər mənfi 1'in həlli mənfi pi bölkü üstəcə 2 pi kadır. Sinus 3x bərabər 1 tənliyini həllinə baxırıq. Xüsusi hal olduğuna görə sinus x bərabərdir 1'i pi bölkü 2 üstəcə 2 pi kadı alır. Hər tərəfi 3'ə bölsək, verilmiş tənliyin həlli pi bölü 6 üstəcə 3'də 2 pi k olacaqdır. Sinus 3x çıx 30 bərabər 0 tənliyinin 0 pi bölü 2 parçasının neçə həlli var? Bu tip sualların həllində əvvəlcə ümumi cavabı tapıb, sonra isə enə tam qiymətlər verərək verilmiş intervala daxil olan köşkləri tapırıq. Buradan 3x çıx 30. Sinus funksiyasının sıfırları 180'in tam misilləridir. Buradan alırıq ki, 3x bərabərdir 30 üstə gəl pi k-dır. Hər tərəfi 3-ə bölsək, 30 üstə gəl pi bölü 3 vur k alarıq. K tam ədədlər olduğundan 0-90 arasındakı qiymətləri alması üçün k-ya 0 versək, tənliyin birinci kökü 10 dərəcə, pi bölü 18. K-ya 1 versək, x olacaq 10 üstə gəl 60, 70 dərəcə. K-ya 2 versək, x-i taparıq 10 üstə gəl 120, 130 dərəcə. Və beləliklə 130 0 pi bölkəyə daxil deyil. 0 pi bölkəyə daxil olmadığından həmin intervalda tənliyin 2 kökü var. 10 dərəcə və 70 dərəcə. Sinus 2x bərabər mənfi 1 tənliyin həllinə baxırıq. Yenə xüsusi halla əsasən mənfi 1-i mənfi 90 və 2 pi k cəmində alır. Hər tərəfi 2-yə bölsək, mənfi pi bölü 4 üstə gəl pi k cavabını alarıq. Verilmiş tənliyin həlli budur. Kosinus x bərabər a tənliyinin həllində də yenə də a mənfi 1 bir parçasına daxil olmalıdır. Kosinus x cüt funksiya olduğuna görə müsbət a-nı bir dəfə arc kosinus a-da alır və bir də mənfi arc kosinus a-da alır. Hər iki kökü 360 dərəcə ilə əlavə etsək və ya çevrə ilə baxsaq. Müsbət a-nı a buradadır. Vahid çevrədə apsis oxu kosinus əvəz edirdi. Arc kosinus a-da bir dəfə alır, arc kosinus a-nı və mənfi arc kosinus a-nı alır. Hər ikisini cavablarda qeyd etsək, müsbət arc kosinus a üstə gəl 2 pi k, mənfi arc kosinus a üstə gəl 2 pi k. İkisini bir yerdə yazsaq, müsbət mənfi arc kosinus a üstə gəl 2 pi k tənliyini alarıq. Yəni, kosinus x bərabər a tənliyinin həlli mənfi müsbət arc kosinus a üstə gəl 2 pi k şəklindədir. Arc kosinus mənfi a olduqda, arc kosinus nətəyinə cüt funksiyadır. Mənfi olduqda pi çıx arc kosinus a şəklində yazılır. Ona görə də kosinus x bərabər mənfi a tənliyin həlli müsbət mənfi pi çıx arc kosinus a üstə gəl 2 pi n şəklindədir. Və burada da n tam ədədlər çoxluğudur. Xüsusi hallara baxırıq. Kosinus t a-ya bərabərdirsə, əgər a 0 olsa, kosinus x 0-ı alır 90 dərəcə üstə gəl pi n. Kosinus 1-i alır 2 pi-nin tam misillərində. Mənfi 1-i alır, pi üstə gəl 2 pi n-lərdə. Analoji şəkildə çevrə üzərində bunları göstərə bilərik. Kosinus 2x bərabər 1 tənliyin həlli üçün xüsusi haldan istifadə edirəm. Kosinus 2x 1-ə bərabərdirsə, 2x bərabər 2 pi k, x-i tapırıq pi k. Sinus kvadrat çıx, kosinus kvadrat bərabər 1 tənliyini həll edin. İki qat argument düsturuna əsasən biz bilirik ki, sinus kvadrat çıx, kosinus kvadrat mənfi kosinus 2 alfadır. Buradan kosinus 4x mənfi 1 alınır. Kosinus mənfi 1-i 180-in tək misillərində alacaq. Pi üstə gəl 2 pi k yazırıq. Hər tərəfi 4-ə bölsək, tənliyin kökü pi bölü 4 üstə gəl, pi bölü 2 vur k şəklində olacaqdır. Kosinus 2x çıx pi bölü 4 bərabər 0 tənliyini həll edin.
Xüsusi hal olduğundan mən 2x çıx pi böl 4 bərabər pi böl 2 üstə gəl pi k yaza bilərim. Buradan x-i tapaq. 2x 4-də 3 pi üstə gəl pi k-dır. 2-yə bölsək hər tərəfi 3 pi böl 8 üstə gəl pi k böl 2 cavabı alınır. Kosinus 2x üstə gəl 2-də 1 bərabər 0 tənliyin həllinə baxaq. Kosinus 2x mənfi 2-də 1-dir. 2x bərabərdir müsbət mənfi arc kosinus mənfi 2-də 1. Üstə gəl 2 pi k. Arc kosinus mənfi olduqda pi-dən çıxaraq tapırıq. Pi çıxısın arc kosinus 2-də 1. Arc kosinus 2-də 1 60 dərəcə deməkdir. Yəni pi bölü 3 üstə gəl 2 pi k. Hər tərəfi 2-yə bölsək, müsbət mənfi pi bölü 3 üstə gəl pi k cavabını alarıq. Əvəz etmə üsulu ilə triqonometrik tənliklərin həllinə baxırıq. Burada kosinus x-ə bir t desək, kvadrat tənliyi alınır. 2t kvadrat çıx 3t üstə gəl 1 bərabərdir 0. Vuruqlarını ayıraq. 2t çıx 1, t çıx 1, 0-dır. T-nin 1-i 2-də 1 olacaq, ikincisi 1 olur. Kosinus 2-də 1-i x bərabərdir. Kosinus x bərabər 2-də 1 tənliyin həllində. X bərabər müsbət mənfi arc kosinus 2-də 1. Arc kosinus 2-də 1 pi bölü 3 deməkdir. Üstə gəl 2 pi k. İkinci kök isə kosinus x 1-ə bərabərdirsə, tənliyin xüsusi haldır. Kökü 2 pi k olacaq. Sinus kvadrat üstə gəl 3 kosinus x çıx 3 bərabər 0. Bu tənlikdə əvəz etmə vasitəsilə kvadrat tənliyə gəlir. Sinus kvadratın əvəzinə 1 çıx kosinus kvadrat yazsaq, 3 kosinus x çıx 3 bərabər 0 alırıq. Kosinus x-ə 1 t desək, mənfi t kvadrat üstə gəl 3 t çıx 2 0-dır. Mənfiyə vursaq, t kvadrat çıx 3 t üstə gəl 2 0. Və buradan kökləri 1 və 2 tapırıq. Kosinus x bərabər 2 tənliyinin həlli yoxdur. Kosinus x 1-in həlli isə 2 pi k olacaq. Verilmiş triqonometrik tənliyi əvəz etmə üsulu ilə bu şəkildə həll edirik. Dərəcəni azaltma üsulu ilə də triqonometrik tənlikləri həll edə bilirik. Kosinus kvadrat x-dirsə, kosinus kvadratın əvəzinə 1 üstə gəl kosinus 2x bölü 2, 4-də 3 yazsaq, buradan 1 üstə gəl kosinus 2x, 2-də 3 alırıq. Kosinus 2x bərabər 2-də 1 olur. Kosinus 2-də 1-i pi bölü 3-də alır. Düstura əsasən 2x bərabərdir. Müsbət mənfi pi bölü 3 üstə gəl 2 pi k yazdıq. 2-yə bölsək əgər müsbət mənfi pi bölü 6 üstə gəl pi k cavabını alarıq. Köməkçi bucaq daxil etməklə məsələlərin həllinə baxırıq. Belə bir tənlik verib köməkçi bucaq daxil etmək üçün sinus və kosinusun əmsallarına baxırıq. Kosinusun əmsalı 1, sinusun əmsalı kök üstdür. Amplitud qiymətinə baxsaq, bunların kvadratlar cəmi kök altı 2-dir. Hər tərəfi 2-yə bölsək, kök 3 bölü 2 sinus x, üstə gəl 2-də 1, kosinus x bərabərdir 1-ə. Kök 3 bölü 2-yə kosinus 30 yazaq, sinus x, 2-də 1-ə isə sinus 30 yazsaq, bərabərliyin sol tərəfi sinus, kosinus, kosinus, sinus cəmidir. Sinusların toplama teoremidir. Buradan sinus x üstə gəl 30 bərabər 1 alınır. Xüsusi hal olduğundan sinus 1-i alacaq 90 üstə gəl 2 pi k-da. Və beləliklə verilmiş tənliyin cavabını x bərabər 60 dərəcə üstə gəl 2 pi-nin tam misilləri yaza bilərik. Bu tənliyin həllinin varlığı üçün K-nın ala biləcəyi ən böyük tam qiymətlə ən kiçik tam qiymətin fərqini tapın. Və belə bir şərt də qoyubdur ki, K müsbətdir. Yenə köməkçi bucaq düsturuna əsasən biz bilirik ki, K-nın buradakı qiymətləri sinus və kosinusun əmsallarının kök altda kvadratlar cəmidir. 7-nin kvadratı ilə 9-un kvadratının cəminə baxaq. 49 üstə gəl 81. Kök altda 130 edir. K-nın qiymətləri mənfi kök 130, müsbət kök 130 arasında olmalıdır. Bu aradakı
ən kiçik tam qiyməti və K müsbət olduğuna görə ən kiçik qiyməti 1-dir, ən böyük qiyməti isə 11-dir. Fərqin istədiyindən 11 ilə 1-in fərqini taparıq, cavab 10 alınır. Hasilə keçid düsturu ilə bu tənliyi həll edə bilərik. Sinus 5x çıx, sinus 2x bərabərdir 0. Fərqdən hasilə keçid düsturuna əsasən sinus 5x çıx, sinus 3x bərabər olacaq. İki sinusların fərqinin yarısı, kosinusların cəminin yarısı. 8x böl 2 bərabər 0. Hasilin 0 etməsi üçün vurğulardan biri 0 olmalıdır. Sinus x bərabər 0 etsək yenə xüsusi haldır və tənliyin kökü pi k-dır. Kosinus 4x 0-a bərabərdirsə, kosinusun sıfırları pi böl 2 üstə gəl, pi k şəklindədir. Hər tərəfi 4-ə bölsək, pi böl 8 üstə gəl, pi k böl 4 alarıq. Və bu şərti ödəyən cavab C bəndindədir. Bu tənliyi həll etmək lazım. Sinus 7x çıx, sinus x. Sol tərəfdə yenə fərqdən hasilə keçid düsturuna baxsaq, 2 sinusların fərqinin yarısı, kosinusların cəminin yarısı qeyd edək. Çıxılsın 3 sinus 3x bərabər 0 alırıq. Və sinus 3x ortaq olduğundan mötərizə xaricinə çıxartsaq, 2 kosinus 4x çıx 3 bərabər 0 alınır. Sinus 3x bərabərdir 0. Bu tənliyin həlli 3x bərabər pi k və x bərabər pi k böl 3 alınır. İkinci hasil vurğuna baxsaq əgər kosinus 4x 2-də 3-dür. 1-dən böyük olduğundan bu tənliyin həlli yoxdur. Verilmiş tənliyin yeganə həlli pi k böl 3 şəklindədir. Tangens x bərabər a tənliyinə baxırıq. Tangens x funksiyasının dövrü pi-dir və 1 mənfi pi böl 2, pi böl 2 aralığında kökünün birini tapsaq, onun üzərinə pi k-nı gələrək ümumi həlli taparıq. Və tangens x-in qiymətlər çoxluğu mənfi müsbət sonsuzluqdur deyə a-nın buradakı bütün qiymətləri mümkündür. Tənliyin həlli vardır. Tənliyin həlli isə arq tangens a üstə gəl pi-n şəklindədir. Tangens 0,5x üstə gəl kök 3 bərabər 0. Buradan tangens 0,5x mənfi kök 3 yazarıq. 0,5x bərabərdir arq tangens mənfi kök 3 üstə gəl pi k-dır. Arq tangens tək funksiyalı deyə mənfini qarşısına çıxardacaq. Mənfi pi böl 3 üstə gəl pi k. 2-yə vursaq əgər, mənfi 3-də 2 pi üstə gəl 2 pi k tənliyini alarıq. Tənliyin həlli bu şəkildə olur. Kotangens x bərabər a tənliyinin həlli isə yenə də 0 pi parçasında azalandır və hər qiymətini alır. Dövrü isə pinin misilləridir. Ona görə də a tənliyinin həlli arq kotangens a üstə gəl pi k şəklində olacaqdır. Kotangens 4x bərabərdir 0. 4x bərabərdir arq kotangens 0 pi böl 2 deməkdir pi k. 4-ə bölsək əgər, tənliyin həlli pi böl 8 üstə gəl, pi k böl 4 şəklində olar. Kotangens 3x bərabər mənfi kök 3 tənliyini həll edək. Buradan 3x-i arq kotangens mənfi kök 3 yazdıq. Arq kotangens funksiyası nətək nəcüt olduğundan daxildəki mənfini pi-dən çıxmaqla tapır. Pi çıxılsın, arq kotangens kök 3 yazırıq. Arq kotangens kök 3-ün qiyməti 30 dərəcə deməkdir. Yəni 3x bərabər 180 çıx 30, 5 pi böl 6 üstə gəl pi k olur. 3-ə bölsək əgər, 5 pi böl 18 üstə gəl pi k böl 3 alarıq. Verilmiş tənliyin ümumi həlli bu formadadır. Və buradakı bütün qiymətlərin hamısında k tam ədədlər çoxluğuna daxildir. Bir cins trigonometrik tənlik sinus və kosinusa nəzərən kosinus kvadrata bölməklə və ya kosinus x-ə bölməklə və yaxud da sinus kvadratına və sinusa bölməklə həll olunur. Kosinus kvadrata böləndə bu tənliklər tangens x-dən asılı olacaq. Sinus kvadrata böldükdə isə kotangensdən asılı olacaq. Məsələn, sinus x bərabər kök 3 kosinus x tənliyini həll edin. Biz bunun hər tərəfini kosinus x-ə bölsək, sinus x böl kosinus x bərabər kök 3 alınır.
Sinus böl kosinus tangens deməkdir. Deməli tangens x kök üstdür. Düstura əsasən arc tangens kök 3 üstə gəl pi k yazarıq. Və x bərabər olur. Arc tangens kök 3 alır 60 dərəcədə. Pi bölü 3 üstə gəl pi k. Doğru cavab B bəndindədir. Tərs triqonometriyanın daxil olduğu belə bir tənliyə də baxaq. Hasinin sıfıra çevrilməsi üçün vurğular ayrı-ayrı da sıfır etməlidir. X kvadrat çıx 5x çıx 6 bərabər 0. Kvadrat tənliyini vurğularına ayıraraq həll etək. Buradan tənliyin 1 kökü 6, 1 kökü mənfi 1 olur. Lakin arc sinus, arc kosinusun təyin oblastı mənfi 1, 1 parçası olduğundan x bərabər 6-nı burada yazsaq əgər arc sinus 8 təyin oblastından kənara çıxır. Ona görə bu tənlik kənar kökdür. X bərabər mənfi 1 verilmiş tənliyin köküdür. Və arc sinusu 0-a çevirsək, köklərindən biri mənfi 1-dir. İkinci kökü isə bu bərabərlikdən alırıq ki, arc sinus 0-ı x üstə gəl 2 bərabər 0 və buradan x, ikinci kökü mənfi 2 tapırıq. Yəni, tənliyin 3 kökündən biri kənar kökdür, ödəmir. Kökləri mənfi 1 və mənfi 2 alırıq. Köklər cəmi isə mənfi 3 olacaq. Bununla da bugünkü dərsimiz sona çatdı. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyin dəstəyi ilə hazırlanır. Sağ olun.